Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sabahın hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bilgi azda verilən məlumata görə martın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər və axşam yarımadanın bəzi yerlərində az yağış yağacağı ehtimalı var, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-10 isti, gündüz 15-19 isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, bəzi yerlərdə arabir duman olacaq. Havanın temperaturu gecə 6-10 isti, gündüz 15-19 isti olacaq.